Suverenlik məsələsində Ermənistan üçüncü tərəflərin mövqeyindən narahat olmamalıdır. Axar.az xəbər verir ki, bunu Ermənistan baş naziri Nikol Paşinyan deyib. Ermənistan arasından keçən heç və ola da bilməz və o dünyada heç kim Ermənistanla bunu müzakirə etmir. Ermənistan dünyanın ən böyük və təəssüf ki, ən qüdrətli dövləti olması da suverenlik məsələsində başqalarının fikri ilə çox da maraqlanmamalıyıq. Biz suveren ərazidən nə dəhliz, nə də ərazi verəcəyik. Və birdən belə bir ölkə meydana çıxarsa, o zaman biz sadəcə olaraq belə müzakirələrə dayandıracaq, çünki biz dəhlizlə bağlı müzakirə aparmırıq, deyə Paşinyan bildirib.